Salam əziz tamaşaçılar. Bizim bugünkü teledebatımızın mövzusu internet mediasının Azərbaycan mediasında roludur. Bizim bugünkü qonaqlarımız mediaforum.az saytının baş redaktoru Azər Qaraçənli və pressforum.az saytının baş redaktoru İsmail İsmailovdur. Sizləri salamlayıram. Sizə birinci sualım bu olacaq. İnformasiya saytlarının Azərbaycan mediasına rolu nədir? Buyurun Azər müəllim. Azərbaycanda 2000-ci illərdən başlayıb internet mediası formalaşmağa. İlk dövrlərdə saytları yalnız texniki cəhətdən işlədən şəxslər idarə ediblər. Yəni, hansısa qəzetin, televiziyanın, radionun materiallarını saytlarda yerləşdirməklə məşğul olub kimsə. Bu işi texniki cəhətdən bilən mütəxəssis. Amma yavaş-yavaş bu saytların içində redaksiyalar formalaşmağa başlayıb. Bax, internet mediası dediyimizin də başqa internetdə olan informasiya, yəni başqa saytlardan əsas fərqi ondadır ki, internet mediası artıq onu göstərir ki, onun redaksiyası var, onun jurnalist kollektivi var. Amma ola bilər ki, bir texniki işçi ayrı-ayrı informasiyaları bir saytda toplayır və bunu yaymaqla məşğul olur. Bu da informasiya yayan bir saytdır. Amma bunu media adlandırmaq çətindir. Çünki onun redaksiyası yoxdur. Redaksiyası yoxsa təbii ki, onun məsuliyyəti də yoxdur. İnternet mediası məncə o saytlara aiddir ki, onun jurnalist kollektivi var. Artıq Azərbaycanda bu cür jurnalist kollektivi olan, yəni internet jurnalistikası ilə sırf məşğul olan xeyli sayt formalaşır. İnternet Azərbaycan mediasına həmən bu bilik və sürət gətiribdir. Yəni, bunu biz dərk eləməliyik. Çünki bir şey ki, biz aylarla bəlkə də axtarıb, araşdırıb tapa bilmirdik, indi bir neçə dəqiqənin içərisində axtarıb tapırıq. Və Azərbaycan mediasında yaranan həmən bu xəbər saytları, portalları və həmən jurnalist kollektivləri bundan nə dərəcədə effektli istifadə edirlər? Bu artıq başqa bir sualdır. Çünki ümumiyyətlə medianın Azərbaycan belə deyək, internetin Azərbaycan dilli kontentində müəyyən qədər problemlər hələ də duyulmaqdadır. Amma əslində bu bizim jurnalistlərin və Azərbaycan internet mediasında çalışan insanların üzərinə düşür bu məsuliyyət. Çünki o kontenti bacardıqca biz hazırlayırıq, əmələ gətiririk və yerləşdiririk. Sözsüz ki, məsələn, bu yaxınlarda deyəsən, səhv eləmirəmsə, Mətbuat Şurasının rəhbəri Əflatın Amaşov bildirdi ki, Azərbaycanda 300-ə yaxın xəbər saytı var. Yəni, olduqca böyük bir göstəricidir. Yəni, Azərbaycan kimi kiçik bir ölkə üçün 300 sayt kifayət qədər böyük rəqəmdir və doğrudan da çox böyük miqdarda məhsul istehsal olunsa da və internet məkanına bu xəbərlər yayılır, yayılsa da bu özü də bir başqa problemlər doğurur. Çünki ümumiyyətlə artıq həmən redaksiyaların istehsal etdiyi məhsullar məhsulun keyfiyyəti məsələsi ortaya gəlir və o məhsulların bizim insanlar üçün yararlı olub-olmaması məsələsi gündəmə gəlir. İnternet bizim həyatımızı elə dəyişib, elə yeniliklər ortaya qoyub ki, bəlkə də bizim jurnalistlər hələ bu internetlə nə etməli olduğunu belə dəqiq anlamırlar. Yəni, dəfələrlə mən bunu təlimlərdə də, bu gənc jurnalistlərlə söhbətlərdə də görürəm ki, yəni, yenə də sual gəlir ki, bəs bu proqramdan necə eləyək, bu mövzunu necə işləyək, o mövzunu necə araşdıraq. Halbuki, yəni, internet bizə həmən o platformaları təqdim eləyir. Həmən o video portallardır, istənilən, məsəl üçün, qrafik dizayn proqramlarıdır ki, harada istənilən cür şəkili düzəldib, məsələn, sayta yerləşdirmək olar və hətta mən belə düşünürəm ki, internetin inkişafı hazırda Azərbaycan jurnalistlərinin və xəbər saytlarının
biliklərindən xeyli qabağa gedir. Bizim bir sorğumuz var, gəlin onu izləyək, sonra söhbətimizi davam edərik. Elektron versiyalar daha əlverişlidir, amma kağız qəzetin sıradan çıxması qeyri-mümkündür. Yəni kağız qəzet məncə həmişə olacaq. Məncə üstələyir, internet media hazırda inkişaf eləyir və amma ümumi olaraq üstələyə bilməz təbii ki, qəzetlərin öz yeri və onların öz oxucu auditoriyası var. İnternetin demək olar ki, bütün həm ölkəmizdə, həm də ki, dünyanın hər tərəfini əhatə eləməsi, həm operativlik cəhətdən, həm də ki, ümumiyyətlə hər cəhətdən çap mediasını artıq sıradan çıxardı. Qismən deyil, elə belə deyil, həqiqətən də böyük bir şəkildə internet media qəzetlərinin oxunmasını sıradan çıxardır. Hansısa bir qəzetin rəsmi internet versiyası deyilsə, ona etibar edə bilmərəm mən. Ona görə də mənə görə print media daha üstündür. Sıradan çıxara bilməsə də müəyyən qədər üstünlüyü var və bu da təbii ki təsirini göstərəcək. Üstünlüyü nədən ibarətdir mənə görə? Ən azı ödəniş eləmirlər. Müasir dövrümüzdə daha çox yeni mediadan istifadə olunur, yəni internet mediasından daha çox istifadə olunur. Bunun da səbəbi ondan ibarətdir ki, yəni daha çox sərf eləyir də insanlara internetdən oxumaq hansısa məlumatı. Bəncə internet şu anda ən yaygın kullanılan texnolojik alət olduğu üçün qəzetlərin hepsini geridə bıraktı. Çünki insanlar artıq qəzetə alıb oxumaq yerinə internetdən takip edir. Buna görə də məncə internet qəzetçiliyi normal qəzetçiliyi öldürdü deyə bilərəm. İkinci sualım isə belədir. İnternetin başqa kütləvi informasiya vasitələrinə rolu nədir? Başqa kütləvi informasiya vasitələrinə təbii ki, birinci rolu rəqabətdədir internet mediasının. Yəni internet mediası ayrıca bir jurnalist kollektivləri ilə bəzən iç-içə, çünki bəzi holdinglər, birliklər var ki, orada həm sayt kollektivi fəaliyyət göstərir, həm televiziya, radio, qəzet kollektivi. Birinci rolu rəqabətdədir. Və internet mediası həm qəzetlə, jurnalla, həm də radio ilə, televiziya ilə rəqabətdədir. İndi bu dəqiqə dünyada internetin başqa kütləvi informasiya vasitələrini hətta sıradan çıxarıb çıxarmayacağı məsələləri gündəmdədir. Və internet mediası artıq bizim başqa kütləvi informasiya vasitələrinin fəaliyyətində öz təsirini onda göstərir ki, biraz üslub dəyişir. Çünki xəbəri internet mediası, xəbər saytları hamdan tez verə bilir, hissə-hissə verə bilir. Yəni bir hadisəni bir saat ərzində 10 dəfə, 15 dəfə müxtəlif formada video, foto şəkil, mətnlər şəklində işıqlandıra bilir, təqdim edə bilir. Ona görə də avtomatik olaraq başqa kütləvi informasiya vasitələrini, yəni qəzetlərin, radio, televiziyaların, redaksiyalarında işində bu məlumatlara öz əlavələrini eləmək zərurəti yaranır. Yəni xəbərin dalınca düşməkdən çox onu araşdırmaq. Çünki xəbər saytları xəbərin arxasıca yaxşı düşə bilir, sürətlə düşə bilir və onu sürətlə işıqlandıra bilir. Ona görə də başqa redaksiyalar fakt qarşısında qalır. Bu rəqabətli uduzmamaq üçün məcburdur materialı araşdırma xarakterində, materialı biraz reportaj xarakterində təqdim eləsin, yəni özünə məxsus nəsə ora əlavə eləsin. Bu baxımdan internet mediasının başqa kütləvi informasiya vasitələrinə təsir edən mən üslub dəyişikliyini istəyirəm ki, üslub dəyişir. Amma o biri yandan da kömək eləyir. Yəni, xəbər saytlarının yaydığı məlumatlardan qəzetlər, radio, televiziyalar geniş istifadə edilir. Xəbər saytlarının məlumat bazasından istifadə edilir. Nəinki mətnlərindən, foto şəkillərindən, hətta videolarından, yaydıqları səslərdən istifadə edilir. Geniş mənada götürəndə internetdəki axtarış sistemlərindən istifadə edilir. Təbii ki, bu internet mediasının tək internet mediasının belə deyək xidməti deyil, axtarış sistemində yaranmış arxiv baza. Amma o həmin bazadakı dəqiqləşdirilmiş məlumatlar əsasən saytlara aiddir. Çünki hər kəs sərbəst şəkildə Facebookda və yaxud başqa yerdə istədiyi məlumatı foto şəkli səhifəyə yaya bilər, amma jurnalist redaksiyaları bunu dəqiqləşdirib yayırlar. Ona görə də
biz məsələn axtarışda Google-da və yaxud başqa axtarış sistemində hansısa bir materialı, məlumatı, fotonu görəndə fikir verir ki, bu hansı mənbədən gəlir. Görəndə ki, bu hansısa xəbər saytından gəlir, onda daha ona inamla yanaşırıq. Nəinki hansısa bir təsadüfi kiminsə öz saytından və blokdan gələndə. Yəni, jurnalist redaksiyası bunu təqdim edibsə, jurnalist bunu təqdim edibsə, istərsəniz ona daha inamla yanaşırsan. İsmail müəllim, siz nəzər düşünürsünüz? Deməli, bu yaxınlarda saytda bir xəbər yerləşdirmişdi. Bu, Facebook sosial şəbəkəsində sorğu keçirmişdi ki, ümumiyyətlə, məlumatı hardan alırsınlar? Və doğrudur, sorğu Facebookda keçirilmişdi. Amma hər halda maraqlıdır ki, demək olar 90-95% insanlar bildirdi ki, onlar məlumatı internetdən, sosial şəbəkələrdən, xəbər saytlarından alırlar. Çox kiçik bir hissə insan orada qeyd eləmişdi ki, deməli, radio, bir neçə radionun adı çəkilmişdi və televiziya, bir neçə insan yazmışdı ki, televiziyadan alır. Bu artıq, deməli, özü də bir göstəricidir. Çünki internet mediyası və internet məkanı, demək olar, bütün hər yeri tutub. Bu biz faktı boynumuza almalıyıq. Özü də başqa media vasitələrini, yəni burada söhbət gedir televiziya, radio və kağız halında çıxan qəzet və jurnalları götürəndə onların sıradan çıxıb çıxmamağı söhbətini mən belə yanaşıram ki, əslində gələcəkdə internet bir platforma olaraq bütün bu media vasitələrini özündə birləşdirəcək. Bu qaçılmazdır. Niyə görə? Məsələn üçün yer üzündə əhalinin sayı artıb. Artıq, məsəl üçün, kifayət edəcək qədər qəzet və yaxud kitab bıraxmaq çətinləşir il-ildən və bizim o qədər də resursumuz yoxdur. Deməli, bütün bu qəzetlər, jurnallar və yaxud çap olunan kitabların hamısı daha çox internetdə olacaq. Bir neçə il, 3 il, 5 il bundan qabaq bunu təsəvvür eləməyə biraz çətin idi, ona görə ki, internetin kifayət edəcək qədər sürəti yox idi. Amma bu yaxınlarda, məsələn, Rabitə və Texnologiya Nazirliyinin nümayəndəsi bildirdi ki, yaxın 2 ildə Azərbaycanın hər bir yerində 100 megabit gücündə fiber optik internet olacaq. Bu, o deməkdir ki, bu internetin daxilində istənilən televizor verilişlərinə, radio verilişlərinə baxmaq, qulaq asmaq heç bir problem doğurmayacaq. Yəni, olduqca böyük sürətdir. İstənilən filmlərə baxmaq, yaxud istənilən medianı burada rahat izləmək, heç bir problem olmayacaq. Çünki mənim yaxşı yadımdadır, haradasa 5-6 il bundan qabaq hansısa bir xaricdə yaşayan dostum mənə yazırdı ki, mən indi hazırda 6 megabit internetlə işləyirəm. Mən ürəyimdə ona bir həsət hissi ilə yanaşırdım. Bildim, 6 megabit, yəni bu ağla sığan bir şey deyildi Azərbaycan üçün. 1 megabit internet bizə çox böyük görünürdü. Hazırda yəni 10, 15, 20, 30 megabit, məsələn, fiber optik kabeldən 30 megabit internet verilir. Və mən hesab eləyirəm ki, yaxın gələcəkdə o mövcud olan medianın bütün formaları internetə keçəcək. Yəni, çox ola bilsin ki, hazırda, məsəl üçün, televiziya özü necə yayımlanır, hansısa siqnal vasitəsi ilə. Texniki cəhətdən fikirləşəndə bunu internetlə də çox rahat ötürmək olar. Telekanalı rahatça açırıq, internet var elimizdə və rahatça baxırıq. İstənilən kanalı internetdə baxırıq. İstənilən verilişi, radio verilişi internet vasitəsilə izləyirik. Yaşadığımız binanın və yaxud getdiyimiz hansı hər yerdə internet var. Deməli, istənilən materialları, istənilən şeyi internet vasitəsilə izləyə bilirik. Və təbii ki, bu proseslərdə zaman, proseslər daha da sürətlənir. Yəni, bu halda gələcəkdə jurnalistlərin xəbər ötürmə, informasiya vermə imkanları daha da sürətlənəcək. Yəni, biz dünyanın istənilən yerindən, istənilən məkanından, istənilən cür informasiyanı rahat əldə eləyə biləcəyik. İnternet sadəcə olaraq başqa mediaları sıradan çıxartmayacaq, bütün mediaları özündə birləşdirəcək. İnternet yaranandan və populyarlaşandan internet mediası cəmiyyətdə, dünyada öz yerini, təsirini, rolunu göstərəndən bu məsələ müzakirə olmur. İndi dünyada qəzetlərin tirajının artmasına müəyyən nümunələr də var. Məsələn, New York Times-ın belə bir
narahatlığı bir dəfə mən oxumuşdum ki, onlar narahatdılar ki, internet onları sıradan çıxarda bilər. Amma gəlin tarixə fikir verək. Yəni, ilk media, qəzet, jurnal, sonra radio, sonra televiziya və indi də internet mediyası. Radio, qəzet, jurnalı sıradan çıxarmadı. Televiziya, radionu sıradan çıxarmadı. Eyni zamanda qəzet, jurnalı sıradan çıxarmadı. Baxmayaraq ki, televiziyada görüntü də var, səs də var. Radioda isə yalnız səs var. Qəzet, jurnalda da məlumdur, yalnız mətn var. İnternetdə bəli, bayaq İsmail bəy dediyi kimi, bunların hamısını birləşdirmək olar. Yəni, internet sintezi daha... İnternet, yəni, mediasında sintezi aparmaq daha asandır. Bir saatin içərisində həm video, yəni, görüntü vermək mümkündür, həm səs vermək mümkündür, yəni, radion funksiyası, televiziyan funksiyası, həm mətin vermək mümkündür, qazetin funksiyası. Və bu da istər-istəməz ortaya sual çıxardır ki, yəni bu funksiyaları əgər internet mediyası həyata keçirə bilirsə, onda həmin funksiyalar üstündə qurulmuş medialar sıradan çıxa bilərmi? Və, amma mənə elə gəlir ki, biz təcrübəyə fikir versək. Radionun qəzet jurnalı, televiziyanın radionun və qəzetləri və jurnalları sıradan çıxarmadığını gözümüzün qabağına gətirsək, belə bir nəticəyə gəlib çıxa bilərik ki, internet mediyası da bu kütə informasiya vasitələrini sıradan çıxarmayacaq. Aydındır, çox sağ olun. Bugünkü teledebatımız sona çatdı.